Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi Balakənd, Zaqatala, Qax, Şəki, Oğuz və Qəbələ rayonlarının parklarında, turizm obyektlərində, yaşıllıq zolaqlarında fitosanitar monitorinqlər aparıb. Aparılmış fitosanitar müşahidələr nəticəsində belə qənaətə gəlinmişdir ki, kənardan gətirilmiş gərməşov və şimşad bitkiləri həmişə yaşıl bitkilərlə əvəz olunsa daha yaxşı olardı. Çünki yerli həmişə yaşıllar zərərli orqanizmlərə, quraqlığa və ümumilikdə bütün stres amillərinə qarşı davamlılığı ilə fərqlənirlər. Monitorinqlərin aparılmasının əsas məqsədlərindən biri xüsusi təhlükəli zərərli orqanizm olan mərmər bağacığına qarşı mübarizədir. Monitorinq nəticəsində yaşayış məntəqələrində sakinlərə məxsus evlərdə mərmər bağacığı aşkar edilməsə də, yarım sərt qanadlılar dəstəsinin nümayəndələri olan ziyankar bağacıq, əsgərcik və s. növlər tapılıb. Monitorinqlər zamanı aşkar etdiyimiz zərərli orqanizmləri həm onların fenologiyasını izləyirik və onlara uyğun mübarizə tədbirlərini işlənməsini təşkil edirik. Polifak zərər verici olan mərmər bağacığı 300-dən artıq bitki ilə qidalanmaqla onların məhsuldarlığını həm aşağı salır, həm də məhsulun keyfiyyətini pisləşdirir. Meyvənin üzərində nekroz əmələ gəlir, meyvənin qabığı altında pambıqvari toxuma əmələ gəlməklə meyvənin səthi kələkötür olur. Onu həm keyfiyyəti dadı pisləşir, həm də yetişməmiş meyvələr vaxtından tez ağacın tökülür. Bundan əlavə Balakən, Zaqatala, Qax və Şəki rayonları ərazisində karantin alaqotu olan yovşan yarpaqlı ambroziya aşkar edilib. Bu alaqotu torpağı çox qurudur və münbitliyini azaldır. Güclü zibillənmə zamanı, yəni həmən karantin alaqotu ilə güclü zibillənmə zamanı demək olar mədəni bitkilərin tam məhvinə gətirib çıxara bilir. Xarici görünüşü bir qədər çətənə və yovşanı xatırladır. Bitki iyul və avqust aylarında çiçəkləyir, toxumların yetişməsi isə sentyabr və oktyabr aylarında baş verir. Müəyyən torpaq sahələri sterayət olunub, amma buna qarşı da mübarizə tədbirləri haqqında agentliyin əməkdaşları bizi maarifləndirdilər, bizə məlumat verdilər. Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri ziyanvericilərin məhv edilməsi üçün kimyəvi mübarizənin vacibliyinə diqqət çəkir.